Salam hörmətli kanal izləyicilərim. Birnə məsəl satış hazır vəsəfəsində. 560-ın buz nömrəli marşrut xəttinin üzərində inşa olunmuş 3 otaqlı evimizə məsəl satışın əlimiyində satılır. Xatırladım ki, biz evimizi əhşal satılır. Çox ucuz qiymətə, ərilən dəyərlədiyimizin qiymətləməsi tanıdacağam. Gördüyünüz hərsa 7-8 daş kürsüdədir. Burada podvalma üçün mümkün mövcuddur. Burdan bu da kombi sistemlə işlək vəziyyətdədir. Hidroforu bunlar hamısı işlək vəziyyətdədir. Pəncərələr hamısı reşortdadır. Düzdür, həyatla maşın girmir. Xulmanı bax belə bir həyət yanı sahəsi mövcuddur buradan. Kondisionerlərim var buradan da bir daha hissə evimizin həyət yanı sahəsini göstərdim. Və indi isə evimizin içərisinə mən sizi tanıtdım. Xatırladım ki, e, sənədləri qaydasındadır, bir başını qoyar qayda alıq-satqıdır. Daha sonra mərkəzi kondisionerləri hamsa tam qaydasındadır. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı, videoya bəyənməyi unutmayın. 2 dənə lampçıqları yox yəni saatçıxona evlərlə 1-ci növə salışdırırıq. Xatırladım ki, bir daha evimiz 3 otaqdan ibarətdir. Sağda bir otaq, ikinci otaq, üçüncü otaq və mətbəx mövcuddur burada. Sağ tərəfdə mətbəxdə bax bu gördüyünüz mətbəx mebeli evimizin içində qalacaq. Çox sərfəli bir qiymətədir. Pol döşəmə taxtadır. Kombi sistem işlək vəziyyətdədir. Pəncərələr hamısı şortqdadır bax bu mətbəx mebeldirimsinə. Bax bu mətbəx burada evimizdə nə görürsə hamısı evimizin içində qalacaq. Evin hündürlüyü 3 metrdir. Evimiz 2-ci ev kimi istifadə olunub. Bunu da xatırladımsa, yəni yaşayış çox az müddətli olur evdə. Burası bizim qonaq otağıdır. Bax bu gördüyünüz bütün əşyalar evimizin içində qalacaq. Burada da kombi sistem işləvəzdədir. Mətbəxin də və qonaq otağının da pəncərəsi birbaşa öz həyətinə baxır. Stol solda, kreslo da, televizor da. Bax bunlar hamısı evimizdə qalacaq. Yəni tam yaşayışlı evdir. 2-ci ev kimi istifadə olunub. Və ikinci otağa da mən siz tanış edim. Bax, belə bir yataq otağıdır. Burada da şifonerdir, yəni kombi sistem işlək vəziyyətdədir. Buradan da pəncərəsinı açım sizə göstərdim ki, yəni buradan da pəncərəsin qarşısında keçən bir maneə yoxdur. Pəncərələr hamısı reşotqayla təchiz olunub. Və son otağa da mən siz tanış edim. Qanamızı abunə olmağı, video bəğənməyi unutmayın. Yeni satışa çıxan evlərlə nə iseniz birinci növbədə tanış ola bilərsiniz. Evimizin qiyməti 40.000 manat satışı çıxıb. Real ağzından sözünüz ki, endirim olunacaq. Sənədləri birbaşa natara qədər alqısaqdır. Burada da kombi sistemli pəncərə şortlar və taxtına kimi burada mövcuddur burada və burada komoduna kimi mövcuddur. Lüstərlərinə kimi hal-hazırda işlək vəziyyətdədir və son sanuz eləməsi tanış edib pressimizin salonuz elidir. Bax belə bir salonadır və yuxarıda e, yarım yarım tonluq su çanadı mövcuddur burada. Ey biz xatırladıq ki, yaşayışlı evdir, 40.000 manata satışa çıxıb. Real alıcılarından sözsüz ki, endirim olacaq. Optet interneti, qazı, su, işığı, bunlar hamısı qaydasındadır. Konsernəki mövcuddur burada. Nə əşya görürsə bunlar hamısı evimiz içində qalacaq. Ətraflı məlumat üçün zəhmə va bilərsiz. Kanalımıza abunə olmağı və də bəyənməyi unutmayın. Yeni saç açanlarla birinci növbədə siz tanış ola bilərsiniz. İnşallah ev olmayan insanlara Allah təala belə gözəlliklər qismət etsin.